bu təşkil etdiyiniz meclis hər tərəfli, əhatəli, gözəl məlumatlar. Demək olar ki, əksər fikirlər deyilir. Amma mən məktəb olduğuna görə, yəni burada tədris mərkəzidir, burada məktəb. Nəsimi həqiqətən də hər yanıqda olan son istəyir ki, din, ədəbiyyat, Quran, fizika, astronomiya, Nəsimi elə bir filosof ki, bütün fənlərdən, onun əsərlərinə tanış olduqca, bütün fənlər sənə aşikar olur, sənə yol açır. Hətta məktəb olduğu tələbələrə görə deyirəm. Nəsimi bizə nə öyrədir? Birinci ona öyrədir ki, öz valideynimizi, atamızı, anamızın hörmətini saxlayır. Müəllimimizin, ustadımızın hörmətini saxlayır. Ona görə də Nəsimi öz ustadını bütün şehirlərdə yad edir. İstəyir qəsirəsində, istəyir qəsərində, istəyir tuyulunda. Nagihan bir şahə düşdü könlümüz. Üzü Bədri mahə düşdü könlümüz. Sağ ki, Fəzlullahə düşdü. Fəzlullah onun ustadıdır. Yəni ki, müəllim müqəddəsdir. Allah Allah Quran-ı Kərimdə dörd yerdə ilk kəlməni təkrar edir. Biri budur ki, bu kəlməni. Vəbdullah mədaxışın ki, bir şeyən və bir valideynə insan. Allaha ki, ibadət edir, dörd yerdə bu təkrar gəlir. Artı cəhdəz deyir ki, valideyn və hörmətini saxlayır. Mənası nədir? Yəni, Allah deyir, valideyn də məhkdir. Sənəsə Allah kimdir valideyn? Çünki Allah da yaradandır, valideyn də yaradandır. Ona görə, o ustadı olduğuna görə həm də valideyni sahib. Birincisi, müəllim insanın, üç dənə insanın valideyni var. Atası, anası, qeynatası, qeynatası, bir də müəllim. Müəllim də valideyn sahib. Ta ki, Fəzlullaha düşdü könlümüz, quş həqiqi rahat düşdü. Çünki düz yolu göstərdik isə. Fəzləhəmdir vaqifin əsrarımız. Görürsən, Nəsimi deyir ki, Fəzləhəmdir vaqifin əsrarımız, sirlərə müəllim səni çətinlətmiş, birləri açar sənin üçün. Müəmmaları açar sənə üçün, müəllim günləri açar sənə. Bunu ödəyir və Fəzləhəmdir vaqifi əsqarımız, Fəzləhəmdəndir qamu əmbarımız. Yəni bizim ustadımızdandır bu işlərimiz. Biz nur saçırıq, günəş kimiyik, müəllimimizdəndir. Fəzləhəm göstərmişik inkarımız. Ona görə bizim işimizi, yolumuzu, nə iş görməliyik, o işi necə görməliyik? Bizim müəllimimiz, ustadımız öyrədirdimizdə. Fəzləhəmdir, Fəzləhəm memarımız gəldi Quran üstünə. Memar xərqədəndir, yaradandır. Binami kəndir, ustadır, bəndədir. Yəni bizi yaradanımız, ikinci yaradanımız bizim müəllimimizdir, valideynimizdir. Ki, mənəsə, Nəsimi o mənəmlənən deyirlər, danışırlar, inanın. Nəsimi o mənəmlən dövr, təkəffürlü mənəmlən dövr. Peyğəmbər əsəlam vurur ki, səlasət xüsrəti möhlükə, ucbun və qıxlun və həva. İnsan özü-özünü öldürən üç şeylə. Birinci də təkəffürdür, ikinci bəxilluqdur, üçüncü həva-i nəfsdir. Yəni, ne istəyir? Öz həvası ilə danışır. Nəsimi öz həvası ilə danışmıyır. Bilirsiniz, insana həyatda sağlamlıq lazımdır. Dünyanın salamatlığı lazımdır. Bir də saf əqidə lazımdır. Kim saf əqidəyə xidmət edirsə, o şəhid olmaqdır. Misal üçün, Həzrət Əli şəhid olur. İmam Həsən şəhid olur. İmam Hüseyin şəhid olur. Kim saf əqidəyə həqiqi xidmət edirsə, o şəhid axırının şəhid Nəsiminin də axırı ki, əqidəsi saf olur. Nəsimi özlüyü ilə demir bunu. O ki, biz deyirik ki, bu quşdurdur, bunu Süleyman. Görsən ki, özü deyir ki, bu quşdur, bunu Süleymandır. Yəni Süleymanın dilinə daxil. Allahın dilinə daxil. Bizim dilimizdə üç tane kitab var, müqəddəs kitab. Quran-ı Kərim, yəni xülasəsi. Quran-ı Kərimdir, Həzrət Əlinin Nəhcül Bəlağəsi və Divan-ı Əmiridir. Hə? Həzrət Əli şair olub, divanı var, gəldi ki, İlqar Fəhmi çox yaxşı bilirdi. Arif müəllimdə onu çox gözəl bilir. Mənim özümdə də var, ərəb dilində divan neçə dillərdir, tərcümə olur. Həzrət Əli çox müzbəli təbə malik olan bir şairdir. Biri də Səhifətün Səccadiyyə, İmam Hüseyin Nazir Əslam kitabıdır. Kim bu üçdən kitabı oxursa, bir şəxs Quran oxuyur, hə? Quran oxuyan şəxslə Allah danışır. Bu şəxs Allahla danışır. O Allahla danışa-danışa, artıq insanlarla Allahın dili ilə danışır. Nəsimi özü deyir ki, surətin xətti ilahi, anı nadan nə bilir? İyv-i məlun sifət, məni-i Quran nə bilir? Cəhaqət rəmzoran deyil, Quranın mənasını adam bilir. Çünki Allah mən bu həqiq, çox Həzrət Əli kəlamlar bu, rüddə tali Quran, əl-Quran, yərəndir. Çox Quran oxuyanlar var, Quran olaraq lənət oxuyur. Əvvəl edəmir Quran, nə Quran oxuyur. Allah ilə danışmır, çünki əvvəli düzdür. İkinci, Nəhcül Bəlağə ilə divan əmirdir. Məsələn, Nəsimi deyir ki, hər şeydə fərş kafinun, məndə bulundu cümlə üçün, kes sözünü və əbsan ol. Şərdir, bu Nəsimi deyil, bunu Həzrət Əli deyil.
divan əmirdə. Həzrət Əli buyurur divan əmirdə ki, وَتَحْسَبُ عَلَّكَ جِرْمٌ صَغِيرٌ وَفِيكَ تَبَرْ عَلَمِ الْاَكْبَرِ Ey insan, sən özünü kiçik bir vücud saysan, hansı ki səndə böyük bir adam yerişir. Böyük adam səndə yerişir. Görsən, bir hər kimə fərqi et, döyməkdir. Həmin kəlifədən gəlir. Nesimi kəlamı Qur'anına götürür. Nesimi ideyanı, mezmunu Qur'anına götürür. وَاَنْتَ كِتَابٌ مُب۪ينُ الْمَز۪ينَ Işıqlı bir, ışıq saçan bir, aşikarı bir kitabsan ki, deyir ki, bir əhlü fihi, yəs hərin muzmər, həmin kitabın hərifləri gizlisin dərası. Gizli görüldü deyil, hərflərdən söhbət edir. Bax, görsən, bu nöqtəyi nəzərdən də Nesiminin aliliyi böyük. Bir de onu demək istəyirəm ki, o Nesiminin bildiyi sözləri görə Qur'anı biləsən. Deyir ki, canana mənim bildiyimi can bilirən can, köllüm diləyin, dəhlidə canan bilirən can. Özü deyirdi yenə, bildim, tanıdım elmidə məbudu, yəni ki, şöylə bilirəm ki, anı Qur'an bilirəcəm. Qur'andan gəlir mənə danışdım. Ona görə bu Qur'andan gəldiyinə görə, burada gözəl deyiriz, günəş, Nesimi çox şəmsliyir. Özünüz də bilirsiniz ki, bu, məsələn, bir dənə kəlbə deyim, çox maraqlıdır bugün sizin üçün. Nesiminin burada filmdə dedi, həftə ağla adam oğlu özündür. Ne deməkdir bu? Həftə ağla adam insan özündür. Necə ola bilər ki, insan? Həftə Allah olsun. Bax, bunun mənası vardır. Allah-u Teala'nın öz kəlamı vardır, bağlıdır. Allah-u Teala buyurur ki, əbdi, ətimli, hətta əzhər işəmisli. Ey mənim bəndə, mənə ibadət edər, xadis düzlü ibadət edər. Əgər sən mənə düzlü ibadət edəsən, mən səni sevərəm. Mən səni sevsəm, özüm kimi edərəm. Şimdə Allah bilər, öz mislim kimi edərəm, Allah edərəm səni. Və təqul, kul, fəyəkul. Necə ki, mən deyirəm, ol, Allah bir kul, fəyəkul. Sən də deyərsən, ol, olar, Allah özündür. O, necə hətta adam olur, özündür. Allahın sözünə bulan asan şəxsi, Allah Teala buyurur ki, hədisdə qədər bu cür, bir ey insan, sən istəyirsən ki, əgər mənim sevgimi qazanırsan, mən səni sevim, görəksən özünü, məni cəlb edəyəsən özbə. Allah da hədisdir. Məsələn, bir uşaq istəyir ki, validəyə onu istəsin. O, elə bir hərəkətlər edir ki, özünü sevir. Ya məşuqə, istəyir ki, aşıq istəyir ki, məşuqunu sevsin. O, məşuqun istədiyi işləri görür ki, onun xidmətində dayanır, onun sevdiyi işləri görür ki, ondan xoş gəlir, sevsin bu məşuq. Uşaq da elə hərəkət edir ki, istəyir validəyəm onu sevsin. Allahdır, insan mənim belə bir bəndəm ol görəm ki, elə mən səni sevim. Əgər o cür olsun, o cür eləsin, mən səni sevsəm, onda sənin gözün, mənim gözüm, öz gözün deyil, Allahdır. Eşit üstündə belə bir adla, Eylullah. Eylullah sözü mənasıdır, Allahın gözü. Adam necə Allahın gözü ola bilər? Allah deyir, sən əgər sənin mənim istəyimi, özümü, məni özümə cəlb eləsən, sənin gözümü eləyərəm öz gözüm. Sənin qulağımı eləyərəm öz qulağım. Yəni, sənin gözündə olmaz, mənim Eylullah olar. Həzrət Əlinin adlarıdır. Qulağın öz qulağın olmaz. Uzunullah olar, üzün öz üzün olmaz, Resulullah olar. O zaman da məhdində olan xüsusiyyətlərin hamısını mən verərəm sənə. Deməli, bir şəxsin gözü Allahın gözü, qulağı Allahın qulağı, Resulullah üzü Allahın üzü oldu. O artıq onun Allahlaşır, hə? Dedim ki, mən Peyğəmbərin kəlamına buyurur ki, mutu, qərmə əntəmutu, çox gözəl deyə, ölür. Amma ölməmişlər qabağını, fənafillahdır. İnsan öləndə inna billahi və inna iləyhi raciun. İnsan Allahın huzuruna gedir. Biz ölmür. Yəni dünyasını dəyişir. İndi deyir ki, ora getməmişdən qabaq Allahla görüşürlər. Orada nə edim? Deyir, nəfsani istəklərini öldür. O nəfsani istəklər ki var səndə, onların yerində ruhani istəkləri doldur. Ruhani istəklər də deyir, yalnız deyir, gözün olacaq Allahın gözü. Əlin olacaq Allahın əli yedimdən. Bu zamanda sən, Allahlaşdırsan, gedirsən, gedirsən, fənafillaha. Ölməmişdən qabaq gedib sən Allaha qovuşdursan. Qıdım ki, mənə deyim ki, bir ki, zərrə mənəm, günəş mənəm. Çavur və pəndişəş mənəm. Zərrə, Nesimi deyir, zərrə insandır. Günəş də insandır. İkisi də eyni zərrədən yaranır. 600 il ondan qabaq. İndi müasir elmdə fiziklər, astrofiziklər, fizika alimləri, dinlə bütün varlıqlar hamısı eyni zərrədən təşkil olurlar. Hətta 20-ci əsrdə sübut oldu ki, bütün elementlər hamısı zərrələrdən, molekulalardan, atomlardan, atom özündə ibarətdir elektronlar. İndi 600 il bundan qabaq Nesiminin kainatı görməyi indiki müasir elmdə alimlər üzr görmürlər ki, Nesimi necə görürdü.
bir zərrə mənəm, günəş mənəm. İnsan necə günəş ola bilər? Çünki Nəsimi Allahın dininə danışır, Peyğəmbərin dininə danışır. Quran-ı Kərimdə belə bir ayə var, Şəms surəsi, hamısı eşitdir, Günəş surəsi. İndi hamımız bilirik ki, günəşə sitayiş eləmək də Quranda qadağandır. Tohid bir olan Allaha. Amma nə üçün Allah deyir ki, və şəmsü və zühaha, and olsun günəşə. Əgər günəşə ibadət eləmək olmaz, batırdır, düzgündür Allah, çünki günəş mühimdir. Alimlər bilirlər ki, təfsir alimləri bütün təfsirlərdə yazıblar ki, Allah deyir ki, and olsun günəşə, günəşdən məqsəd Məhəmməd Peyğəmbərdir. Aydan məqsədi and olsun günəşə, yəni Peyğəmbərə. Allah Peyğəmbərin təfsirlərə baxsın, uzundur. Və həbər izah təlahaz, o deyir, ay, and olsun aya, bütün klasik ədəbiyyatın nəhəng karafeyləri, şairləri hamısı bunu təsdiq ediblər. Məsələn, Xətai deyir ki, gün Məhəmməd, ay, əli dün bilənə. Bu Xətai de gəlir. Füzuli deyir, Sabrın, Sabir təsdiq sevib, altını gəlir, Füzuli. Bir aləmə zahir olun, mərhəmət bir xadrı ki, aşikar oldu bugün batini, Qur'an-ı müdür, Qur'an-ı batini. Doldu afaqa səfa oldu cahan gülşəni gül. Nə üçün? Mülkü dünyaya qədəm qoydu. O haldi yüzsübür, yəni Peyğəmbər dünyaya gəlir. Mövcüz duruya bak, çıxdı bir gün ki, çıxdı bir gün ki ziyasında təmami gülüsün. Peyğəmbər dedi ki, Peyğəmbərin dünyaya gəlməsi günəş doldu. Günəş bənzətdi Peyğəmbərə. Çıxdı bir gün ki, ziyasında təmami yürüsün, oldu məhvəldə ki, xurşin ziyasında suha. Bu günəş çıxanda suha ən kiçik ulduz, zəif ulduzdur. Bu günəş çıxanda yox olur, aradan gedir. Peyğəmbəri bənzətdi günəşə, edib ki, vəhdinə. Ubri ulduzları da hamısını obri Peyğəmbərlərə. Bunda işimiz yox. Bu günləri müasir edin, onu təsdiq edir. Göydə planetlərə Hüseyin Cavidin adını verirlər. Nizami Gəncəvinin adını verirlər. İnsan yüksəlir asmanlara. Bu atlar, məsələn, Yusuf Peyğəmbər. Yəni, Nesimi deyil, Günəş mənəm Peyğəmbərin dilinə deyil. Yusuf Peyğəmbər yuxu görür. Kim geçsin? Sure-i Yusuf'a baxsın. Yusuf Peyğəmbərin künosuna baxsın. Yusuf gəlir, deyil, atası, mən yuxu görmüşəm. Deyil, yuxu görmüşəm. Deyil, yuxuda gördüm, 11 ulduz. Ay, Günəş ki, versən, əhədə, əşədə, kokabən, ışşəmsə və qəmər, Rəitun misacı, deyir, ayaqda gördüm, 11 ulduz, günəş, ay, mənə secdə edirlər, atası. Atası deyir, danışma, deyir, bunu qardaşlarımda demək, deyir, mənasındadır. Lan, 12 qardaş idi, bunun deyir, mənası budur. O 11 ulduz sənin qardaşındır. Günəş mənə, görsən, Nesimi deyir, günəş mənə. Ha, öz başına deyir, bu Peyğəmbərə deyir, Quran oxuyanlar gəlsin, mən təfsirə baxsın. Deyir, günəşdən murad mənə, məhsəd mənə. Aydan murad, məhsəd. Anamdan anası rəhmətə gedmişdi, ananın da əvvəsi xaladır, xalandır. Rəitun risacın, sən Peyğəmbər olsan, da padişah, 11 qardaşın atılmadan sən amanı təhsil edəcəklər. Amma burada ki, bu deyil ki, günəşdən məqsəd Murad mənəm, bana gəldi Nesimin kəlami ilə düşdü. Bir dənə qısa söz deyəcəm, İlqar müəllim mənə başlasın, bu kəlmələri gəldi lazımdır deməklə. Bir, hamımız oxuyuruz, amma bilsək oxuduqlarımızın mənasını miqdarla öyrənsək böyük şey. Gərçi bugün Nesimiyəm, Haşimiyəm, Qureyşiyəm. Bir dənə bunu sizlə üstə deyim ki, bu söz işləni Haşimiyəm. Düzdür bizdə Haşim deyirlər. Haşim adına Haşim deyirlər. Azərbaycan dilində təhvil edir. Haşimiyəm, Qureyşiyəm. Çox maraqlı bir cəhətdir burada. Bunu da obri şairlər hamısı Füzurlu da Seyyidür. Əbtəhiyyü, Haşimiyyü, Qureyşiyyü ərəb. Peyğəmbərin əllimi də babası olur. Haşim Peyğəmbərin atasının babasıdır. Peyğəmbərin öz babası Əbdülmuttəlibdir. Bir dən onu açacağım Haşimin tarifi söyləyir. Peyğəmbərin əllimi də babasının adı var. 12 dən babasının adını görə əzbərdən bilirsin. Mühəmməd ibn Əbdüllahın, Əbdülmuttəlib ibn Əbdülmənatı ibn Haşim ibn Hüseyin ibn Kinan ibn Kənanı 12-sini görə müstəhəbdir əzbərdən. 51-dir adı yazıyır. Ancaq Haşim də Peyğəmbərin atasının babası, Peyğəmbərin özü ikinci babasıdır. Yəni, Əbdülmüttəlibin atasıdır, Peyğəmbərin babasının atasıdır. Ancaq Peyğəmbər və Haşim mətanıdır. Səbəbi nə üçün? Bu, nə üçün Nesimi deyir ki, mən Haşimiyəm. Nə üçün Peyğəmbəri nişan verəndə Haşiminlə? Onu demək istəyir. Çünki Haşimin öz adı Haşim Ləhəmidir. Haşimin adı Əmrul Üladır, Peyğəmbərin atasının babası. Peyğəmbərin isə ikinci babası. Peyğəmbər tanınır, nişan verir bu Haşimlə. Həmin Əmrul Üladır. Nə üçün səbəbi budur ki, Haşim seyyidlik Haşim övladlarına verdi. O ki, dillə bunlar seyyidlər, Nesimi özü də seyyiddir. Nesimi Nesimi öz seyyidliyini üçün seyyidlik Haşimlə Bəni Haşim deyirlər onlar, Bəni Haşim övladları.
Seyidli hakim övlaqlarına verdir. Nesimi ona öyle deyin ki, gerçi bugün Nesimi'ye deyir ben ki güneş deyilem, ay deyilem, mənim ona ihtiyarım var. Çünkü ben elə bir ailedenem ki, Əhl-i Beyt Allah Teala o ailəni Kur'an'da təqdim edir. Deyir, innama yuridullah hədə yüstəbə ənfumun rüc əhlər bey. Bu peygamberin ailəsidir. Allah'a açılan kapı həmin ailədir. Bəhyül ailəsidir. Mən bu ailədir. Biz ne için Seyyiddi Haşimdən gəlir? Onu da deyim, darım. Haşim bir şəxsdir ki, Əmr-ülad abi, onun dövründə Məkkədə aclıq olur, qıtlıq olur. Cəmaat insanlar acından ölür. Onun imkanı olur. Haşim sözünün mənası bölərdir. Öz varlığı dövləti xalqın arasında bölür, paylayır. Səhabət göstərir, ona görə də ona ağalıq verdir. İlahi tərəfdən ağalıq verdir. Yəni ki, seyyiddir, seyyid sözünün mənası ağa deməkdir. Peyğəmbərin Haşim adını verir. Haşim dəvəni keçirdi, pişirirdi, doğrayırdı, paylayırdı. Neyi var, taxılını payladı, qıtlıq dövründə imkanlı adamlar çox idi. Hamısı öz malını gizlətdi, cəmaat ölür acından, əcəbə Haşim yox payladı. Ona görə ona Haşim adı verdi, paylayan, bölən, paylaşan, həm də seyyidi ağalıq verdi. Ondan dünyaya gələndə haq seyyiddir. Bunu öyləsi bildi, mən bu Haşimin nəsindədir. Elmimi, bilimi, varlığımı, hər bir şeyimi paylaşıram və mən deyə bilərəm, ixtiyarım var, deyim günəş mənəm, zərzə mənəm, qəbər mənəm, Ərş mənəm, fərş mənəm. Çünki elə bir xanədanlar mən ki, hamısı, məsələn, hamımız bir üstə xətayını bir də beyti var deyir ki, yer yox ikən, göy yox ikən, daha əzərdən var idi. Bunun xətayının sözü də öbür. Bunun xətayıdır bir. Bu Peyğəmbərin sözüdür. Peyğəmbər deyir, yer, göy, ərş, fərş yaranmamışdı, Allah bizim nurumuzu yaratmışdı. Hələ günəş yox idi, ay yox idi, yer yox idi. İlk Allah Teala bizim nurumuzu yaradı. Həmin söz dedi ki, yer yox ikən, göy yox ikən, ta əzəldən var idi. Nesiminin yolunu gedən, Nesimiyə ən yaxın şairlərdən biri də Şah Sibar Fətai olurdu. Şah Sibar Fətai bütün şeyləri, demək olar, əksər şeylərin çoxu Nesimiyə nəzirədir. Özellikle Şah Sibar Fətai elə bir Nesimi vurğunu olub ki, hətta neçə şey yerində onun adı Nesimi oldu, hal-ha, onun üzrədən də dərsüdür. Neçə yerdə Nesiminin adını çəkir, hətta o qədər bu şairlərin Xətayinin Şah Sibar Nesimiyə yaxınlığı olub ki, müəyyən dövrlərdə müxtəlif katiblər tərəfindən yazılan divanlarda Nesiminin bəzi şeyləri Xətayinin adına yazılır, Xətayinin bəzi şeyləri Nesiminin adına yazılır. Alimlər, Allah Əzzəqa Məhmədov rəhmət edilsin, alimlərimiz vaxtı ki, tədqiq edib, onları müəyyənləşdiriblər, hansız ki, hansı şeyin Nesiminindir, Xətayinin adına yazılır, hansı o qədər bunların yaxınlığı bir-birinə yaxın olurlar. Allah köməkimiz olsun.